Gece saatlarında İsrail ordusu İranın hərbi obyektlərinə zərbələr indirib. Hücumun miqyası hələ tam məlum olmasa da, İsrail mediasının məlumatına görə əsas hədəf İranın müdafiə sənayesi obyektləri, o cümlədən raket istehsalı zavodları, dron istehsalı müəssisələri, eləcə də ballistik raket buraxılışı bazaları olub. NBC və ABC News telekanallarının məlumatına görə enerji infrastrukturu və nüvə obyektləri hədəfə alınmayıb. İsrail müdafiə qüvvələri hava zərbələrinin İranın aylardır davam edən hücumlarına cavab olaraq indirildiyini bəyan edib. İsrail mətbuatı əməliyyata 100-dən çox təyyarənin cəlb olunduğunu bildirir. Rəsmi Tehran isə zərbələrin əksəriyyətinin dəf edildiyini açıqlayıb. İranın rəsmi kütləvi informasiya vasitələri Tehrandakı hər iki hava limanının normal rejimdə fəaliyyət göstərdiyini bildirsə də, bir neçə saat sonra hava məkanı tamamilə bağlanıb. Rəsmi media qurumları İsrailin hücumunun ciddi ziyanla nəticələnməsi ilə bağlı məlumatları təkzib edir. Əməliyyatın uğursuz olduğunu bildirir. Son məlumatlara görə isə İsrail ordusunun 3 zərbə dalğasından ibarət hücumu artıq başa çatıb. Mən təsdiqləyə bilərəm ki, İranın hücumlarına qarşı İsrailin cavab zərbəsi başa çatıb. Biz İrandakı hərbi hədəflərə dəqiq zərbələr endirərək İsrail dövlətinə təhdidin qarşısını aldıq. İsrail hərbi qüvvələri öz missiyasını yerinə yetirib. Əgər İran eskalasiyanın yeni mərhələsinə başlamaq üçün bir səhvə yol versə, biz cavab vermək məcburiyyətində olacağıq. Daniel Haqarinin sözlərinə görə İsrail dövlətini təhdid etmək və regionu daha geniş müharibəyə sürükləmək cəhdləri bunu edən qüvvələrə baha başa gələcək. Xatırladaq ki, oktyabrın 1-də İran 200-ə yaxın raketlə İsrailə kütləvi zərbələr indirmişdi. Rəsmi Tehran hava hücumunun Hizbullah hərəkatının lideri Həsən Nəsrallah və Həmas lideri İsmail Haniyənin öldürülməsinə cavab olduğunu bəyan etmişdi. İranın böyük səhvə yol verdiyini deyən İsrail tərəfi bu ölkəni cavab zərbəsi ilə hədələmişdi. Fərda Abbasova, ASTV Xəbər.